Prezident İlham Əliyev oktyabrın 15-də Tərtər rayonunda su qovuşan su anbarının təmir bərpadan sonra istifadəyə verilməsi mərasimində iştirak edib. Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov Azərbaycan prezidentinə görülən işlər barədə məlumat verdi. Su anbarının yerləşdiyi ərazi 28 il işğal altında olduğundan, Tərtər rayonunda 24,5 min, Ağdərə ərazisində 14,4 min, Göranboy rayonunda 7 min, Yevlax rayonunda 5,9 min, Bərdə rayonunda 12,6 min, Ağdam rayonunda 30 min, Ağcabədi rayonunda 2 min hektar olmaqla, ümumilikdə 96 min hektardan çox torpaq sahəsinin su təminatında ciddi çətinliklər yaranmışdı. Qeyd edildi ki, Tərtər çay və Turağay çay çaylarından daxil olan sular su anbarında tənzimlənərək ümumi su buraxma qabiliyyəti saniyədə 70 kubmetr olan əsas magistral kanala, başlanğıcdan 5,2 kilometr sonra isə hər birinin su buraxma qabiliyyəti saniyədə 50 və 20 kubmetr olan sağ sahil və sol sahil magistral kanallarına verilir. Bildirilib ki, su anbarında yeni inzibati bina və gözətçi binası, təmir emalatxanası və nasosxana tikilib.